gün Marneulin Mülki Məşğulluq Mərkəzində Beynəlxalq Kivitas Georgika Assosiasiyası tədbir keçirdi. Görüşdə Polşa şəhərlərindən birinin icra başçısı öz şəhərinin fəaliyyət planı haqda qonaqlara ümumi məlumat verdi. Tədbirdə Marneuli Bələdiyyəsinin icra başçısı, qeyri-hökumət təşkilatları, kənd təsərrüfatı sektoru, pedagoglar iştirak edirdilər. Xatırladaq ki, bu proqramı Beynəlxalq Kivitas Georgika Assosiasiyası Mərkəzi Avropa ilə Agora adlı Çexiya qeyri-hökumət təşkilatı ilə birlikdə Avropada Gürcüstan vətəndaşları Vişenqard ölkələrinin təcrübəsi layihəsi çərçivəsində həyata keçirir. Layihənin məqsədi Gürcüstanda Samsxı, Cavaxeti və Komokartidə yaşayan Azərbaycan və ermənilərə Gürcüstanın Avropa İttifaqına inteqrasiyası, bu inteqrasiya məsələsində Vişenqard ölkələrinin təcrübələri barədə ətraflı məlumat verməkdir. Polşa şəhərlərindən birinin meri təşrif buyurub. O, əvvəlcə Marneuli icra hakimiyyətində icra başçısı və bələdiyyə sədri ilə görüşdü. Onların idarəçiliyi ilə tanış olduqdan sonra bölgə məktəb direktorları, pedagoglar, kənd təsərrüfatı nümayəndələri ilə görüş keçirir. Öz şəhərinin iqtisadi və mədəni sahələri barədə təqdimat elədi. Polşa təcrübəsindən və Avropa İttifaqına daxil olandan sonra Polşada gedən inkişaf prosesindən danışdı. Bu layihənin həyata keçirildiyi müddətdə Marneuli sakinləri ilə görüşürük. Hazırda burada Polşa şəhərlərindən birinin icra başçısı öz ölkəsinin təcrübələrini qonaqlarla paylaşır. Mən fikirləşirəm ki, bu görüş maraqlıdır, çünki görüşdə paylaşılan məlumatlar bu şəhərin inkişafı üçün vacib rol oynaya bilər. Marneulin Geohospital doğum evində 28 həftəlik və çəkisi 800 qrama bərabər körpə doğulub. Uşaq indiyədək xüsusi müayinə nəzarət altında saxlanılırdı. Müayinələrin nəticəsi olaraq hazırda Səma Novruzovanın həyatı təhlükədə deyil. İndi 2 aylıq körpə 2 kilo 400 qram ağırlığındadır. Həkim artıq Səmanı evə göndərib. İyulun 16-sında oldu, anadan 6 aylıq olmuşdu. 800 qram idi. Sonra 720 qram oldu. Ondan sonra əlbəttə ki, müalicə oldu. Mən çox sevinirəm ki, mənim uşağım belə oldu. Körpə 27-28 həftəlik doğuldu. Cəmi 800 qram idi. Problemləri isə onun çəkisi hələ doğulmaq üçün hazır olmaması idi. Ağciyarları tam yetişməmişdi. Nəfəs alma aparatı ilə uzun zaman yaşadı. Zamanla müayinələr aparıldı. Uşağın vəziyyəti daha da yaxşılaşdı. Çəkisi artıq 2 kilogram 400 qramdır.